Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətə iki maşın rahatlıqla daxil olur. Sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Həyətdə manqal da inşa olunub. Qarşısında eyvanı da var. Yerləşmə yeri Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Ətrafı da tam yaşayışdır. Evin yanında eyni proyektdə əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Bura eyvanı. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Kombin aksesuarları quraşdırılıbdır. Sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. 4-ün 6-ya inşa olunubdur. Şəbəkə pəncərədir. Solda bir otaq. İkinci yataq otağı. Və burada üçüncü yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarları quraşdırılıb hazırdır. Və girişdə sağ tərəfdə isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Evin sənədi kupçadır. Yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. 2 sot yarımda inşa olunub, 4 otaqdan ibarətdir. Qiymət 95 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.